Bugün xalq olaraq torpaqlarımızın işğaldan azad olunması sevincini və qürurunu yaşayırıq. İndi qarşıda duran əsas vəzifəmiz azad olmuş ərazilərdə abadlıq, quruculuq işlərinin aparılmasıdır. Proses Füzuli rayonunda sürətlə davam edir. Rayonun mərkəzində yeni tikilən yarımstansiya bütün əhəmiyyətli obyektlərlə yanaşı əhalini də enerji ilə təmin edəcək. Füzuli şəhərində yarımstansiya tikilir. Bu stansiya Füzuli sakinlərinin dörd yol kimi tanıdığı yerdə inşa olunur, yəni şəhərin mərkəzində. Nəzərə də alsaq ki, yaxınlıqda havalimanı tikilir, bu stansiyanın önəmi 1-5 artır. Ən yeni avadanlıqlarla təchiz edilən Füzuli yarım stansiyası SCADA dispetcher sistemi vasitəsilə Azərbaycanın ümumi enerji sisteminə qoşulacaq. Ölkə rəhbərliyinin tapşırığına uyğun olaraq, işğaldan azad edilən bütün rayonlarda olduğu kimi, Füzuli rayonunda da yeni 115-10 kilovoltluq yarım stansiya tikilir. Füzuli ərazisində tikiləcək obyektlər, əhali və digər abonentlər, yaxınlıqdan keçən zəfər yolu və digər strateji obyektlər Füzuli yarımstansiyasından qidalanacaq. Şükürbəli yarımstansiyası tam yenidən qurulur. Qeyd edim ki, Şükürbəli yarımstansiyası işğaldan azad edilən bütün rayonların elektrik enerji təchizatında xüsusi rol oynayacaq. Əksər yarımstansiyalar məhz oradan qidalanacaq və Füzuli yarımstansiyasında məhz Şükürbəli yarımstansiyasından yeni 110 kilovoltluq elektrik verilişi xətti çəkilib, işlər gördüyünüz kimi yekunlaşmaq üzrədir. Yarımstansiyada işlərin ay yarım müddətində yekunlaşması planlaşdırılır. Məlumat üçün deyək ki, hazırda işğaldan azad edilən rayonlarda ümumilikdə 9 yeni yarımstansiya tikilməkdədir. Xanlar Metiyev, Səfər Nəzirov, İTV Xəbər.